Göygöl birinci yatağının ərazisində açıq hərrac həyata keçirilir. Faydalı qazıntıların çıxarılması üçün hərrac iştirakçıları lazımi maliyyə və texniki imkanlara malik olmalı və hərracı da iştirak etmək üçün bir sıra sənədləri təqdim etməlidir. Respublikada ilk dəfə olaraq yer təkinin hərrac və ya müsabiqə yolu ilə istismara verilməsi həyata keçiriləcəkdir. Bu məqsədlə 15 mart 2021-ci il tarixdə Ekoloji Təbii Sərvətlər Nazirliyinin rəsmi web səhifəsində artıq hərraca çıxarılacaq yer tək sahəsi barədə məlumat verilmişdir. Bugünkü mərhələdə Göygöl 1 gil yatağının hərrac yolu ilə istismara verilməsi nəzərdə tutulmuşdur. Həmin yatağla bağlı bütün məlumatlar Ekoloji Təbii Sərvətlər Nazirliyinin rəsmi web səhifəsində yerləşdirilmişdir. Qeyd etmək istəyirəm ki, biz yer tək sahələrinin istismara verilməsi dedikdə onların özəlləşdirilməsindən söhbət getmir. Burada söhbət yer təkindən istifadə hüququnun hərrac müsabiqə yolu ilə dağ mədən sənayesində fəaliyyət göstərmək istəyən sahibkarlara şəffaf şəkildə təqdim edilməkdən gedir. Bu hərracın baş tutmasında İqtisadiyyat Nazirliyinin və Dövlət Əmlak Xidmətinin və Dövlət Vergi Xidmətinin xüsusi rolu olmuşdur. Məhz birgə fəaliyyət nəticəsində bugün yer tək sahələrinin hərrac yolu ilə istismara verilməsi baş tutmuşdur. Qeyd etmək istəyirəm ki, yer tək sahələrinin istismara sahəsində çoxlu problemlər vardır. Aparılan müşahidələr monitorinq göstərir ki, çox hallarda yer tək sahələri düzgün istismar olunmur. Heç bir standarta, normaya əməl qoyulmadan istismar işləri aparılır. Nəticədə təbiətə çox ciddi ziyan vurulur və bu sahədə fəaliyyət göstərən sahibkarlar tərəfindən çoxlu sayda yayınmalar vergi ödəmələrində və digər məcburi ödənişlərdə görünür. Qeyd etmək istəyirəm ki, bugün keçirilən hərrac və müsabiqələr bu sahədə aparılan islahatların başlanğıc nöqtəsidir. Biz Ekoloji Təbii Sərvətlər Nazirliyi və İqtisadiyyat Nazirliyi ilə birgə bu sahədə köklü şəkildə islahatlar aparmaq niyyətindədir. Bu məqsədlə qanunvericilik təkmilləşdirilməsi nəzərdə tutulmuşdur. Eyni zamanda bir sıra başqa tədbirlərin həyata keçirilməsi planlaşdırılmışdır. Qeyd edək ki, iddiaçılar hərracda iştirak etmək üçün tələb olunan sənədləri aprel ayının 9-u saat 16-ya qədər təqdim etməlidirlər.